Bismillahirrahmanirrahim. Salam, hər vaxtınız xeyirli olsun, dəyərli, hörmətli izləyicilər. 114 TV-nin efirində mənəvi dəyər proqramını izləyirsiniz. Biz Məhərrəm ayında demək olar ki, Kərbəla şəhidləri haqqında, Həzrəti İmam Hüseyn və onun dostları, səhabələri haqqında, Əhl-i Beyti haqqında söhbətlər apardıq. Dəyərli ruhanilər, alimlər söhbətlər elədilər. Amma bir şəxs haqqında çox söhbətlər olmadı. Kərbəlada İmam Hüseyn əleyhissalamın qızı xanım Rüqəyyə haqqında demək olar ki, söhbətimiz olmadı. Bugün verilişimizi o xanıma, o balaca xanıma həsr edirik. Yaşı az olan xanıma, amma çox böyük qəlbə sahib olan xanım Rüqəyyə haqqında bugün söhbətlərimiz olacaq. İlahi növhələrimiz olacaq. Verilişimizi diqqətlə izləyin və sizdən öncədən xahiş edirik. Verilişimizi paylaşın, dostlar, əhl-i beyt sevərlər, hər kəs görə bilsin, izləyə bilsin. Mən hörmətli qonaqlarımı sizə təqdim etmək istəyirəm. Qafqaz Müsəlmanları İdarəsinin Qazılar Şurasının üzvü İslamşünas alim Hacı Seyyid Ağa Rəşid Talıbov bizimlədir. Hacı, xoş gəlmişsiniz, salam deyirəm sizi. Və Azərbaycanın Əhl-i Beyt şairlərindən, dəyərli şairlərindən Hacı Elşən Xəzər də bizimlədir. Xoş gəlmişsiniz, Hacı, salam deyirik sizi. Xoş gəlmişsiniz. Və Əhl-i Beyt məddahı Seyyid Rövşən də bizə qonaq gəlib, salam deyirəm sizi də. Biz də salamlıyıq, razımız, xoş günlərdir. Mən sizi əlbəttə Məhərrəm ayında istəyirdim, dəvət edəm, amma alınmadı. Amma xoş təsadüf mi deyim, bugünə imiş. Sizin o xanım Rüqəyyədən oxuduğunuz var birlikdə. Bu Azərbaycanda demək olar ki, hər kəs onu eşidib və sevir və mənim özüm də onu hər eşidəndə əlbəttə xanımın o ahına, xanımın o müsibətinə həqiqətən də biz tamaşaçılarla birlikdə sizin o ifanızı verilişimizin sonunda eşidəcəyik inşallah. Mən sözü vermək istərdim ağamıza, Ağa Rəşid Talıbov, dəyərli İslamşünas alim. Biz xanım Rüqəyyə haqqında danışmaq istəyirik, Hacı. Belə bir şəxs haqqında ki, ümmət ona cəfa etdi. Bizim Peyğəmbərimiz vaxt var idi, o fidan balaların diri-diri torpağa gömülən bir zamanında onları o işdən çəkindirdi. O insanlara bu işin nə qədər böyük bir qəbahət olduğunu, böyük bir cinayət olduğunu onlara dedi və insanlar o işdən uzaqlaşdılar, o böyük bir cinayətdən uzaqlaşdılar. Amma bir zaman da gəldi Peyğəmbərə cavab olaraq, nəsə ümmət bax belə bir iş gördülər Peyğəmbərin o fidan balasını, gül balasını, xanım Fatimənin nəvəsini, İmam Hüseynin əziz qızını bax belə bir müsibətə çəkdilər, əzab əziyyət verdilər ona. Mən xanım Rüqəyyə haqqında istərdim danışasınız, söz sizindir, buyurun. Bismillahirrahmanirrahim və bihi nəstə'in və huvə xeyru nasirin və mu'in. Mən hər şeydən əvvəl izləyicilərimizi salamlayıram və siz əzizlər. Siz salamlayıram və Allahın salamı olsun İmam Hüseyn əleyhissalama və onun yarı ənsarına və xüsusilə əziz balası Həzrəti Rüqəyyə salamullah əleyhəyə. Xanım Rüqəyyə salamullah əleyhə Əli Əsxərdən sonra demək olar ki, bütün şəhidlərdən, yəni Kərbəla hadisəsi, Hökməndür Aşura günü, Kərbəla hadisəsi ilə bağlı, İmam Hüseyn adı ilə bağlı şəhidlərin arasında Əli Əsxərdən sonra ən yaşı az olandır, amma dərdi və müsibəti daha çox olandır. Və xüsusilə də elə bir yaşdadır ki, o qız uşağı həmən yaşda həm məhəbbət göstərir, həm də məhəbbət istəyir. Yəni, elə bir yaşdadır. Məsələn, 6 aylıq körpə adətən hələ o yaşda döyür ki, o qayğı bilsin və əzab əziyyət. Ancaq onun canına nəsəbi fiziki təzyiq olandır, uşaq ağlayar, inciyər. Sözdən təsirlənməz. Amma 3 yaşında və yaxud bəzi tarixlərində 4 yaş deyil, 3-4 arasındadır. Fərq eləməz. Yəni, 3 yaşda olsa, 4 yaşda olsa, o yaşda qız uşağı elə bir həddədir ki, o, yenə deyirəm, həm ətrafda nə baş verirsə artıq onu başa düşür, onu hiss eləyir və özü məhəbbət göstərir və özü də məhəbbət
isteyen bir yaştadır. Ama elə bir yaşda Xanım Rüqayya Salamullah Aleyhanın başına o müsibətlər gəlir. Atası şəhid olur, qardaşları şəhid olur, əmləri şəhid olur, əmsi övladları şəhid olur. Və o şəhidlikdən əlavə o susuzluq, aclıq, yolda sürgün olunma, əsir götürülmə və yolda müxtəlif, yəni təzyiqlərə məruz qalır. Ona görə Həzrəti Rüqayyənin müsibəti, belə deyək, Həzrəti Rüqayyənin faciəsi mən deyərdim ki, ən böyük faciədir. Yəni o hətta mənim yadıma gəlir qabaqlar oxumuşdum uzun illər qabaq. Kaşıfıl Qita Şeyhül Əkbər o vaxtı belə bir sorğu keçirdir öz zamanında. Deyir ki, mən istəyirəm ki, bu elm adamları, elm tələbələri mənə desinlər görüm İmam Hüseyn əleyhissalamın müsibətində ən ağır müsibət hansı olub. Müxtəlif alimlər müxtəlif cavablar veriblər, elm adamları. Məsələn, biri deyib Həzrət Əbülfəzin müsibəti daha ağır olub, biri deyib Əli Əkbərin, biri deyib Əli Əsxərin, biri deyib İmam Hüseyn özünün, biri və biri hətta orada xanımın ağanın qızları, məsələn, xanım Fatimənin müsibəti və yaxud xanım Səkinənin, xanım Rüqayyənin. Kaşıfıl Qita sonda özü də cavabı belə olur ki, bəli mən özüm də elə bu hadisələrin içində, bu faciələrin içində heyrətdəyəm. Heyrətdəyəm, mən özüm də elə təyin eləyə bilmirəm ki, hansı ən böyük müsibətdir. Amma yenə də sonucda elə İmam Zeynalabdin ağanın öz dili ilə də bu varid olub və bizim alimlərimiz də bu fikirdədirlər. Və hər biri o məsələni insafla öyrənənlərin də bu fikirdədirlər ki, İmam Hüseyn əleyhissalamın Kərbalası ilə bağlı ən ağır müsibət onun elə balaları ilə, qızları ilə və bacıları ilə olan müsibətdir. Çünki, məsələn, kişi meydanda döyüşər, kişi müharibədə döyüşər, kişi şəhiddə olar və əslində bir müddət var idi ki, bir dövr var idi ki, müsəlmanın yorğanda ölümü onun üçün, məsələn, özünə onu ayıb sayırdı. Yəni, şərəf idi ki, kişi döyüş meydanında şəhid ola və şükürlər olsun Allaha, biz 44 günlük müharibədə də bunu gördük, şahid olduq ki, xalq bir nəfər kimi şəhidlik arzusu ilə yanırdı, alışırdı və yaşından asılı olmayaraq minlərlə insanların müraciət olunması ki, müharibəyə gedirik, bunun əyanı sübutudur ki, və deməyim odur ki, bir zamanlar var idi ki, bəli, bütün xalqlar, millətlər bu cür idi. Yəni, onlar döyüş meydanında kişinin ölməsini şərəf hesab edirdilər. Ona görə kişinin döyüş meydanında ölməsi, şəhid olması, bəli, o ki, İmam Hüseyn əleyhissalamın Kərbəlasında başsız bədənlərin üstündə at çapdırdılar və s. o işgəncələr oldu, belə artıq o ifrata varılan məsələlər oldu, faciələr baş verdi. Nəsələn, onlar, bəli, insanın ürəyin ağrıdan həmən məsələlərdir. Amma qaldı ki, döyüş meydanı, amma qız uşaqlarının o çəkdiyi əziyyətlər, İmam Hüseyn əleyhissalamın bacılarının gördüyü əziyyətlər, ki, Şamda əsirlikdə olarkən və xüsusilə də Həzrəti Rüqayyə salamul əleyha. Məsələn, mən həmişə bu sözü demişəm, əgər Yezidin bütün elədiyi cinayətləri tərəzinin bir gözünə qoysun, təkcə 3 yaşında bir qız uşağının ata deyib nala çəkdiyi vaxtı, atasının kəsilmiş başını ona göndərəsən, bu cinayəti o bütün cinayətlərdən ağır gələr, yəni tərəzinin başqa gözünə qoyulsa. Yəni bu mənə elə gəlir ki, bu hətta Həzrət Əbülfəzin ölümündən də daha ağır müsibətdir ki, 3 yaşında bir qız uşağı nala çəkə, atası üçün darıxa və sən ona götürəsən atasının kəsilmiş başını göndərəsən. Ona görə Həzrəti Rüqayyə Salamullah Əleyhanın müsibəti bizim üçün ən ağır müsibətdir. Amma təəssüflər olsun ki, mən istəyirəm bu məsələyə işarə eləyim. Bizdə bəzi elə alimlərin fikri budur ki, məsələn, bu məsələdə Həzrəti Rüqayyənin adı ilə bağlı, məsələn, söz yox, Şamda, Dəməşqdə dəfn olunan o qız uşağı, qız övladı İmam Hüseynin qızıdır. Yəni, bunda ixtilaf yoxdur. İxtilaf onun Həzrəti Rüqayyə olub, 3 yaşında olub olmamasıdır. Bu da niyə görə bu şübhə bəzən düşüb? Bu şübhənin 2 dənə əsas səbəbi var. Biri odur ki, məsələn, o tarixçilər ki, əlbəttə qədim tarixçilər ki, İmam Hüseyn əleyhissalamın qızların yazıblar, 3 cürə tarix var. Yəni, bəzi tarixçi 2 qızı yazıb, bəzi tarixçi 3 qızı yazıb, bəzi tarixçi 4 qızı yazıb. Yəni, ən azı 2-dür, ən yuxarısı 4. Yəni, 2-3-4 qızı olub. Belədir tarixdir. Ümmət
öz rəhbərlərinin, öz böyüklərinin həyatı ilə bağlı olan hər xırda məsələni də yazmalıydı, qorumalıydı, saxlamalıydı. Əslində bu cür təbii buydu. Sadəcə olaraq təəssüflər olsun ki, müxtəlif fikirlərin İslam'a dəxaləti, hətta bəzi müsəlmanların, mən cürətlə bunu deyirəm ki, hətta bəzi səhabələrin düzgün başa düşməməsi səbəb oldu ki, bizim bu günləri o mədəni irsimiz aradan getdi. Və yaxud olduğu kimi gəlib bizə çatmadı. Nə qədər hədislər yandırıldı. Yəni bugünkü tarixlər sübut edir, yəni Peyğəmbər sallallahudan sonra. İndi bir bəhanə ilə ki, bu hədis saxtadır, bir qisim belə dedi. Bir qisim dedi ki, yox, bu hədislər Peyğəmbər birdən hədislər yazılsa, qorunsa, saxlanılsa, öyrənilsə, Quran yaddan çıxar. Yəni axı ən xırda məntiqlə insan düşünəndə ki, Quranı bizə Allahdan Peyğəmbər sallallahu əleyhi və aleyh gətirib. Əgər Quranın hədislə səhv düşməsi ehtimal olunsaydı, elə Peyğəmbər sallallahu deyərdi ki, mən Qurandan başqa məndən heç də soruşmuyor. Nə deyərdi? Elə ona Quranla cavab verərdi. Belədir, belədir. Hədis niyə deyirdi Peyğəmbər sallallahu? Niyə söz deyirdi Quranın böyründə? Deməli, lazım idi ki, deyirdi və hətta Quranla hədisin də xəlt düşə bilməz heç vaxtı. Niyə düşə bilməz? Çünki xəlt nə deməkdir? İndi bu ərəb sözüdür. Yəni, iştibah ola bilməz, səhv ola bilməz, yanlışlıq ola bilməz, qarışıq düşə bilməz Quranla hədis. Niyə görə? Çünki Quranın möcüzəsi onun bəlağət və fəsahətindədir. Peyğəmbər sələvatullah əleyh və alihin buyurduğu o, belə deyək, o hədislər ki var, sözlər ki var, kəlamlar ki var, onlar həmən bəlağət və fəsahət gücündə deyil ki, Quranla uyğun gələ. Hə, biz onun tərcüməsinə baxanda biz elə bilirik ki, məsələn, Quranla hədis eynidir. Biz onun tərcüməsinə baxanda məna, amma sən ona ərəb dilində bax ki, nə? Yəni Peyğəmbər sallallahu hansı sözün inna a'taynakal kovsar qüvvəsində deyib. Ki Cəmcarullah Zəməxşəri deyir ki, təkcə bu ayədə 20-dən yuxarı bəlağət nöqtəsi var. 3 ayədə inna a'taynakal kovsar fəsəlli li rəbbikə vənxər inna şaniyəkə huval əbdə. Yəni 10 kəlmədən ibarət olan bir surədə, hələ olan içində hərflər də var, isim və 10 dənə isim və feildən ibarət olan surədə 10 dənə cəmi isim və feil var burada. Bundan ibarət olan bir surədə Cərrullah Zəməxşəri deyir ki, 20-dən çox bəlağı nöqtə var. Yəni orada eycaz var, möcüzə var ki, bəşər o cür kəlam demir. Yəni danışanda o cür danışmır bəşər. Bu hədislə səhv düşə bilər. Quran səhv düşə bilər. Hə, yəni bəhsdən uzağa çıxmayaq. Bu cür bəhanələrlə bizim o irsimizi, yəni ona görə bu günləri müsəlmanlar Peyğəmbərimizin ad günündə, doğum günündə ixtilaf edirlər. 12-si Rəbiüləvvəl, 17-si Rəbiüləvvəl. Peyğəmbər sələvatullahın yüz minlərlə insanların qabağında qıldığı namazın keyfiyyətində bir ixtilaf var. Əlin elə qoyub, belə qoyub. Fikir ver, bunlar nə deməkdir? Bunlar o deməkdir ki, ümmət öz mədəni irsin qoruyub, lazımi qədər qoruyub saxlaya bilmədi. Və üstə gəlinsin, İmam Sadiq əleyhissalamın usul ərbəmiyə şagirdləri 400 usul yazdılar. İmam Sadiq və İmam Baqirdən eşitdiyi kəlamları müxtəlif elmi sahələrdir. Bir dənə vərəq bu günləri, belə bir vərəq də həmən usul ərbəmiyədən gəlib bizə çatmayıb. Hə, onlardan qalmalardır bizim o 4 kitab. Mən la yəsul fəqihdir, istibsardır, təhsibdir, kafidir. Onlardan süzülüb gələndə. Amma əsl əshab dursun desin, mən bunu yazmışam, bu kitabı imamdan birbaşa eşidib sizin qabağınızda yazılıb. 400-dən də usul olub. Amma bir dənə səhifəsi də gəl, yoxdur bizdə. Və yaxud Şeyx Səduq avtobiografiyasında var ki, bir dənə kitab yazdı, Mədinətül Elm 5 dəfə indiki Bihardan böyük olub. Yəni Biharla var 110 cilddirsə, Mədinətül Elm olub kitabın adı, elə elmin şəhəri. 550 cild, yəni indiki dillə. Amma bir dənə səhifəsi də bizim əlimizdə yoxdur. Amma avtobiografiyasında var, Şeyx Səduqun əsərləri filan, Mədinətül Elm. Yoxdur indi, aləmdə yoxdur, yəni heç bir yerdə yox. Deməyim odur ki, bu səlb yürüşləri, xaç yürüşləri, Monqol hücumu və digər müharibələr və s. Yəni, sahabələrdən tutmuş ta bu zamanlara qədər bizim o cür mədəni istərimiz. Ona görə hər hansı bir hansı məsələdə ixtilaf yoxdur ki. Peyğəmbər sallallahu əleyhi və səlləm vəfatında ixtilaf var. Həzrət əleyhissalamın bağlı məsələdə ixtilaf var. Həzrət Zeynəb sallallahu əleyha harda dəfn olunub ixtilaf var. Yəni məgər Peyğəmbər sələvatların nəvəsi harda dəfn olunub da ixtilaf ola bilərdi. Yəni bunu axı insanların gözü bu balaca bir hadisə deyir ki, bu ixtilafların olması bəli, bu məlum ona görə deyirəm ki, təbiidir ki, Həzrət-i Rüqəyyə sallallahu əleyhənin də tarixi barəsində ixtilaf olacaq. Deməli, bu irad eləyənlər bunu deyirlər ki, o qızlar ki, istər 2 qız olsun, istər 3 qız olsun, istər 4 qız deyən tarixçilər, heç biri qızlarının içində Rüqəyyə adını çəkməyiblər.
Səkinə deyiblər, Fatimə deyiblər, Zeynəb deyiblər, İmam Hüseynin qızları ya, bacı Zeynəb yox. Deyiblər, İmam Hüseynin qızı olub Fatimə, olub Səkinə, olub Zeynəb. Hə, bunu deməyiblər. Amma mən istəyirəm ki, elə bu günləri cavab verim, çünki bu bəzi tarixlərdə də var. Əlbəttə bu qənaətə belə deyək də, o mən çoxdan gəlmişdim. Sadəcə heç bir kitabda rast gəlmirdi deyə cürətlənmirdim onu deməyə. Amma sonradan gördüm bəzi kitablarda da var, ürəkləndim. Ona görə indi deyirəm. Həzrəti İmam Hüseyn əleyhissalam 3 oğlun adını ki Əli qoyub, 3-ünün də adını Əli qoyub, 4 qızının adını, 4-ünün də adını Fatimə qoyub. İmam Hüseyn Əli Əkbər adı qoymayıb ki. Biz demişik Əkbəri, böyürmək üçün. Bəli, biz demişik. İmam Hüseynə deyirdin oğlunun adı nədir? Deyirdi Əli. Obru oğlunun adı Əli. Obru oğlunun adı yoxdur Əli Əsxər. Əli Əsxər ad deyil. Biz onu biz deyəndə yəni İmam Hüseyndən sonra gələnlər Bəli, ayırmaq üçün. Bəli. Məsələn, Əli ibn Hüseyn şəhid oldu. Məsələn, hətta görünür də İbn Ziyadın məhzərində ki, İmam Zeynəbin ağa söz deyəndə, orada İbn Ziyad soruşdu ki, bu cavan kimdir? Dedilər ki, bu Əli ibn Hüseyn. Dedi, bəs öldürməmisiniz Əli ibn Hüseyni? Dedilər, onun obri qardaşı idi. İşte, o demədilər orada bu Əli ofsaddır, orada Əli Əkbəri öldürmüş, Əli Əsxəri öldürmüş. Yox, yox, Əli. Hətta bu var tarixdə bizdə, Mədinədə Mərvan ibn Həkəm günlərin birində vali oldu bir müddət Mərvan ibn Həkəm Muaviyənin zamanında. İmam Zeynəbdin ağa ilə rast gəldi küçədə, soruşdu ki, sənin adın nədir? Dedi ki, Əli. Dedi, qardaşımın da adı Əlidir. Dedi, bəli, qardaşımın da adı Əlidir. Dedi, nə istəyir İmam Hüseyn bu Əli adından? Yəni, Mərvan ibn Həkəm qəzəbləndi. Dedi, nə istəyir? Yəni, oğlun da adı Əli qoyub, bunda da Əli qoyub. İmam Zeynəbdin ağa gəldi evə, İmam Hüseynə bunu danışdı. Dedi, Mərvan ibn Həkəm mənə rast gəldi, bu məndən sual elədi. Adın nədir? Dedim, Əli. Dedi, qardaşım, dedim, onun da adı Əli. Dedi, nə istəyir İmam Hüseyn bu Əli adından? Dedi, İmam Hüseyn dedi ki, vay olsun ona. O bilmir ki, əgər mənim 100 oğlum da olsaydı, 100-ün də adını Əli qoyardı. Deməli, 100 oğlun da adını Əli qoymaq istəyən İmam Hüseyn əleyhissalam ki, 3 oğlun Əli qoyub adını, qızlarının da adı hamı Fatimədir. Bax, əsl iştibah burada düşüb tarixçilərin arasına. Məsələn, bax, indi adi, məsələn, bir dənə İmam Hüseynin qızı Fatimə, yəni o 4 qızın biri qaldı Mədinədə, gəlmədi. Hə? Xəstə idi deyə çıxmadı da bəli, Fatimə. Amma bir Fatimə də İmam Hüseynlə olub, qətən Kərbəlada olub. Hətta Yezdin sarayındakı o məşhur hadisədə də, o bir dənə Şamlının onu bəli, istəməsi, sonra xanım Zeynəbin ona tutarlı cavabı və s. Hə, yəni, o Fatimə qətən bir dənə də ki, yaxşı necə, bir dənə Fatimə Kərbəla burada, bir dənə Fatimə bacı Mədinədə, bəli. Çünki adları hamı Fatimədir. Rüqəyyə onun ləqəb, hə, Əhl-i Beyt ailəsində, bu yadımızda qalsın və bunu elə tamaşaçılarımız da, biz də, hamımız da evimizdə tətbiq eləyək. Məsələn, baxın, İmam Zaman ağanın adı, anasının adı nə olub? Nərcis, hə? Amma eyni kitablarda, tarixdə var ki, elə Nərcis qədər qüvvəlidir. Deyir, adı olub Susən. Adı olub, məsələn, başqa çiçəyin adı. Və özə fikir verir, Nərcis gül adıdır, çiçək adı. Susən, Susən gülü. Gül adıdır, çiçək adı. Deməli, Əhl-i Beytin adəti vardı. Ailədə qız uşaqların və qadınların, onlar müxtəlif adlarla çağırardılar. Özə gül adları deyərdilər, çiçək adları deyərdilər. Məsələn, İmam Hüseynin bir qızı da var, Xövlə. Bələbəşdə, Cənubi Livanda ziyarətgahı var. Yəni, bizim xalq bəlkədə onu işitməyib. Bələbəşdə, Cənubi Livanda, onlar deyərlər ki, bizim Həzrəti Zeynəbimizdir bu. Bizim Həzrəti Rüqəyyəmizdir bu. Məşhurdur, Cənubi Livanda, Bələbəş şəhərində. Çünki o vaxt əsirləri aparanda Kərbəladan Şamə, onlar Cənubi Livandan Dəməşqə saldılar da, Hələbdən keçdilər, Cənubi Livana oradan saldılar deyə. O, indi verilişdə mümkün deyil, yoxsa mən gətirərdim, onu göstərərdim, o xəritə gedən, mən məşhur bu Kərbəla Şam yolu aparmadılar. İndiki Türkiyənin də bir hissəsinə, ərazisinə giriblər, Suriyə ərazisinə giriblər, sonra çıxıb Livana, sonra qayıdıblar təzədən. İndi əlbəttə Suriyə, Livan ölkələr sonra yaranmışdı da, o zaman da elə hamısı Ərəb xilafəti, İslam xilafəti gedir. Deməyim odur ki, məsələn, xövlə. Xövlə, baxırsan, lüğətdə nədir mənası, nə deməkdir xövlədir? Xövlə ceyrana deyərlər. Yəni, bilirsən ki, bu ad deyir, elə onlar Fatimələrdir. Sadəcə olaraq birinə İmam Hüseyn əleyhissalam naz eləyib, xövlə adlandırır, birinə rüqəyyə deyib. Rüqəyyə, yəni böyümək, inkişaf, tərəqqi sözündə, tərəqqi, eyni kökdür, rüqi, ərəbcə, tərəqqi, ucalıq, tərəqqi etmək, inkişaf eləmək. Rüqəyyə ləqəbdir. Nazıdır, İmam Hüseynin nazıdır onu. Necə biz qız balalarımıza müxtəlif nazlarla çağırarıq, əziz deyərik. Hə, İmam Hüseyn əleyhissalam da bu cürdür. Həm xanımlarında, hə, ona görə görürsən ki, o iştibah düşüb tarixdə, tarixlər arasında ki, axı nə oldu, bu Fatimə adı oldu, Zeynəb oldu adı, sonra gəldi burada Rüqəyyə adında qız falan, burdan düşüb. Amma Əlhamdülillah Rəbbil Aləmin, bizim zərrə qədər bunda şəkkimiz yoxdur və araşdırmaçı alimlərin zərrə qədər şəkləri yoxdur. Çünki hətta İmam Sadiq əleyhissalamın bir əshabı olub ki, adı Seyf ibn Ümeyrə,
İmam Sadiq'in əsabındandır. Seyf ibn Ümeyrə öz divanında, öz şiirində, qəsidəsində, Kərbəla barəsində yazanda bu cümləni yazıb, elə qoy oxuyum onun öz sözüylə. Buyurur ki, وَسَك۪ينَةٌ عَنَا Elbette başlığı belə başlayır. وَعَبْدُكُمْ سَيْفِ بْنِ عُمَيْرَةٍ لِعَبْدٍ عَب۪يدٍ حَيْدَرٌ قَمْبَرُ Sizin qulamınız Seyfi, müraciət əhl-i beytədir. Sizin qulamınız Seyfi ibn-i Umeyrə, yəni sizin xidmətçiniz Seyfi ibn-i Umeyrə, Heydarun, yəni Həzrət Əlinin qəmbərinin də qəmbəridir, yəni nökəridir, xidmətçisidir, xadimi olsa bundan fəxr eləyər. وَسَك۪ينَةٌ عَنْهَا سَك۪ينَةٌ فَارَقَتْ İmam Hüseynin qızı Səkinə, hətta Səkinədir. Ad diyor Səkinə, ləqəbdir. Vugar deməkdir. Səkinə vugarlı insana deyərlər. Vugar. Quranda da dəfələrlə gəlib Allah Peyğəmbərə və möminlərə səkinəsi nazil elədi. Bəli. Bu Səkinədən yazır. Və Səkinətun ənha Səkinətun fariqət. İmam Hüseynin qızı Səkinədən həmən Səkinə ayrıldı. Niyə? O müsibətə görədir ki, o müsibətə ağırlığından ləmmə ibtədayət bi firqətin və təğayyurun. Elə ki, o dəyişiklik baş verdi, müsibət baş verdi, ayrılıq baş verdi. Yəni, İmam Hüseyn Səkinədən ayrılanda sanki Səkinədən də Səkinə ayrıldı. Yəni, belə bir cümlədir. Sonra deyir ki, hə, bu yeri budur. Bu, İmam Sadiqin əsabı yazır ha, bunu. Və rüqəyyətun rəqqəl həsudu lizda'fihə və qədən liyu'azziruhə ləzi ləm yu'zər. Deyir ki, amma rüqəyyə adı var yoxsa yoxdur. İmam Sadiqin sahabı. Və rüqəyyə rəqqəl həsudu, paxıllar, həsədlər, ona ürəkləri yanmadı, onu incitdilər, onu narahat elədilər, ona min cür əzab, əziyyət verdilər. Özəl lizda'fihə, zəifliyi. Niyə Səkinədə demədi, zəifli Rüqəyyədə dedi? Yaşının azlığına görə, bəli, ona görə zəifliyindir. Yaşının azlığına görə, yəni hətta burada bilinir yaşının az olması. Çünki bəzilər deyirlər ki, hə, burada Rüqəyyə Həzrət Əlinin qızı da vardı, Rüqəyyə adında, İmam Hüseynin bacısı. Hətta bəzi tarixlərdə var ki, Müslim ibn Əqilin həyat yoldaşıdır o, Rüqəyyə bint Əli. Deyirlər, onu deyir, amma onu desəydi, axı, niyə o zəif olur? Niyə zəif olur? Halbuki o Səkinənin bibisidir. O sözü Səkinə üçün deməli idi ona müqayisədə. Və qədən və sabahda, yəni qiyamət günü o üzür ki, onlar yalvarıb Allahdan üzür istəyəcəklər, o Rüqəyyəni incitdiklərinə görə onların üzrü olmayacaq. Və yaxud Seyyid Mustafa Cəmaləddin var, 1926-da doğulub, 1996-da dünyasını dəyişib, İraqın məşhur alimi, şair olub, həm də din alimidir Seyyid Mustafa Cəmaləddin və özü də Şamda yaşayıb. İndi çox elə xoşbəxt adamdır ki, Allah ona rəhmət eləsin ki, onun yazdığı bu bir misra, yəni bir uzun qəsidə yazıb, amma bir misrası Həzrəti Rüqəyyənin bu sonuncu hərəmi ki, 1985-ci ildə tikilib bu sonuncu bizim indi gördüyümüz hərəm ki var, ziyarətgah ki var. Orada xanımın zirehinin üstündə onun beyti yazılıb. Seyyid Mustafa Cəmaləddinin bu cümləsi yazılıb orada ki, yəni qəsidədən bu hissəni götürüblər. Fi Şam, fi Məthva, Yezidi, Mərqadun. Yumbika keyfe damuş şehadeti yuhalladı. Deyir ki, Şamda Yezid'in öz sığınacağında, Yezid'in öz yurdunda bir mərqəd var, yəni bir ziyarətgah var. O sənə xəbər verir ki, şəhidliyin qanı necə əbədləşir. O buradakı mərqə, yəni Həzrəti Rüqəyyə qəbri ziyarətgahı sənə xəbər verir ki, Yumbika keyfe damuş şehadeti yuhalladı. Ona görə Həzrəti Rüqəyyə sallallahu əleyhi xanın və bizim mötəbər kitablarımız ki, alimlərimiz tövsiyə ediblər ki, Məqtəl bu arada onu oxuyur. Məqtəl Əbi Müxnifdir ki, ən qədim məqtəlimizdir və Seyyid İbn Tavusun Luhufidir və yaxud Şeyx Mufidun Luhufidir ki, bunlar ki, Seyyid İbn Tavus. Bu kitablar ki, var ki, bizim Məqtəldə ən qədim kitablardır. Düzdür, Qeybəti Suğra zamanına çatmır, amma Qeybəti Kubranın əvvəllərində yazılmış kitablardır. Olanın hamısında bu cümlə var ki, İmam Hüseyn əleyhissalam Hərəmdən ayrılanda, xeymədən ayrılanda buyurdu, başladı çağırmağa, dedi, ya Zeynəb, ya Ummu Kulsum, ya Rüqəyyə, ya Səkinə. Yəni orada Rüqəyyənin də adı var, Səkinənin də adı var. Və ona görə, bəli, o təfərrüat ki var, o xırdalıqlar ki var, danışılır minbərlərdə, onu sonraki kitablar, yəni qədim kitablarda o xırdalıqlar çox tapılmır, sonraki kitablarda var. Bu da təbiidir ki, bəzi çox hadisələr var ki, onlar kitablarda vaxtında yazılıb, indi dediyim kimi əsərlər gəlib bizə çatmayıb, amma dildən dilə, sinədən sinənə etibarlı insanlar, mötəbər insanlar və xüsusilə də
təqribən 120 il, 130 il, 140 il bundan əvvəl o baş vermiş hadisə, yəni bu civardadır da. Dəqiq mən onun tarixini bilirdim hətta. İndi yadımda unutmuşam onu. Həmən hissiyə baxmadım bu verilişdən qabaq. Ona görə o dəqiq tarixi yaddımcam. Amma bilirəm ki, Sultan Əbdülhəmidin zamanı olub həmən zaman. Çünki o bu hadisədən sonra indiyəcəm hansı hadisə. Dəməşqin valisi orada məktub göndərdi Sultana Əbdülhəmidə ki, Şamda belə bir hadisə baş verdi və Sultan Əbdülhəmid Dəməşqdəki valisinə, çünki o vaxtı Suriya və s. müsəlman torpaqları ki, Osmanlı xilafətinə tabi idi. Orada Sultan Əbdülhəmid ona xəbər göndərdi ki, bugündən etibarən açarları, o ziyarətgahın açarların verginə Seyid İbrahim də qalsın. Ona görə o hadisə deyirəm ki, Sultan Əbdülhəmid də təqribən 1880 neçə və 1900-ün əvvəlləri də 20-ci əsrin əvvəlləri bu arada yaşayıb. Ona görə 130-140 il məsafə var. Seyid İbrahimin də 3 qızı və özü bu yuxuda görürlər ki, o da məşhur hadisədir. Bunu görənlər var, şahid olanlar var, bunu yazanlar var. Bu hadisəni nəql edənlər var. Hətta dediyim kimi Əbdülhəmidə yazılan məktub var. Onlar yuxuda görürlər ki, xanım Rüqəyyə onlara deyir ki, mənim qəbrimə su dağılır. Onu düzəldin. Yəni o şəhərin bəzi suları axır. Düzdür, bu birinci belə bir yuxu görməklə qəbr açmaq olmaz, amma Seyid İbrahim bunu 3 gecə dalbadal gördüyünə görə ardıcıl o vaxtı oradakı valiyə müraciət eləyir və oradakı valinin iştirakı ilə və Şamın böyük alimlərinin, hər məzhəbdən olan böyük alimlərinin iştirakı ilə qəbr qazılır və o şahid olanlar bunu, hətta mən Qisasul Xəvatir kitabında oxudum ki, o alimlərin xatirələri, o olmuş hadisələri ora toplayıblar. Qisasul Xəvatirdir kitabın adı. Mən orada gördüm ki, Seyid İbrahimin nəvəsi bir məclisdə idi. Özdən bir mərcəy təqlidi müştəyidin məclisində idi. Müştəyidə kim deyirdi ki, indi bizdə var da alimləri görəndə deyərik ki, ağa, sən başını qoy, əlvi qoy başıma, bir Quran ayəsi oxu, baş ağrım kessin falan. Gördüm ki, həmin məclisdə kim bu müştəyidimizə müraciət eləyir, o göstərir, bir Seyid var məclisdə, onu deyir ki, mənə yox ona deyin. Mənə yox ona deyin, mənə yox ona deyin. Deyir, biz təəccüb elədik, soruşduk ki, bu kimdir? Dedi, bu həmən Seyid İbrahim ki, Həzrəti Rüqəyyəni qucağında 3 gün saxlayıb, onun nəvəsidir. Ona görə o babasının ehtiramına bunun da əlini Allah şəfa verir. O Seyid İbrahim bu qəbri qazdırırlar və Seyid İbrahim görür ki, bəli, elə qara çadırıya bükülmüş həmən balaca qız uşağı və onu tutur qucağına və 3 gün öz qucağında da saxlayır, çünki orada işlərin görülməsi və quruması 3 gün çəkir qəbirdə və 3 gündə onu öz qucağında saxlayır, heç kəsə də vermir, yəni bunlar da hamısı şahiddirlər cəmaat və 3 gündən sonra yenidən xanım dəfn olunur. Yəni bunu da yenə deyirəm, bu olmuş bir hadisə kimi. İndi bəzən bu cür hadisələri danışanda kimsə, yəni bunun şahidləri var, bunun yazıları var. Bəli, yenə deyirəm, məsələn, indi bir tarixi hadisəni kimsə inkar eləsə kafir olmaz, bəli. Olmaz, təbiidir. Yəni, bir insan tarixi bir hadisədir, mən bunu qəbul eləmirəm, özün bilərsən. Yəni. Amma ən azından bu inananlara gərək hörmətsizlik olmaya. Bu mənim inancımdır, mən buna inanıram və əlimdə tutarlı özümə görə sənədlərim də var və buna yəqinimiz də var, əlhamdülillahi rəbbil aləmin. Amma istəyirəm ki, elə, madem ki danışmışıq elə sonda, xanım Rüqəyyənin necə şəhid olmasını da çoxları bilmirlər. Bütün bu işgəncə, məsələn, səfər ayının 5-i, tarixlər bu cür yazırlar, səfər ayının 5-i xanım Rüqəyyə şəhid oldu. Deməli, İmam Hüseyn əleyhissalamdan şəhidliyindən, aşuradan 25 gün sonra, çünki tarixdə bu cürdür, əsirlərin Şama çatması səfər ayının 1-inə təsadüf edib. Yəni, bu cür yazır tarixi sənədlər. Səfər ayının 1-ində çatdılar Şama və səfər ayının 5-ində də xanım Rüqəyyə şəhid olub. Xanım Rüqəyyənin də şəhid olma xəbəri bu cürdür ki, tarixlərdə günlərin birində gecə xanım Rüqəyyə yatır və yuxusunda İmam Hüseyn əleyhissalamı görür. Ona görə yuxudan ayılan kimi başlayıb ata deyib ağlayır, hönkürtü vurur. Və xanım Rüqəyyənin bu ağlamağına məlumdur ki, yəni sən o qız uşaqları, yenə deyirəm, adam biz düzdür, bunları kitablarda oxumuşduk. Biz bu şəhidlərimizdə, bu son 44 günlük müharibədə olan o əziz şəhidlərimizin o dəfinlərində də bəzi o şəhidlərimiz ki, ailəli idi, onların övladlarında biz həmən o hadisələri görəndə gözümüzün qabağında canlanırdı. Və hətta mən bunu Məhərrəm günlərində də danışdım cəmaata. Bizim Masallıda bir şəhidin qız uşağı qəbr üstə, atasının qəbr üstünə də gəldi, onu saxlaya bilmədilər, gəldi ora dəfinə. Orada bir söz dedi, düzdür, biz elə uşağın sözünə də ağladıq, amma elə bir belə deyək də, hər kəs Həzrəti Rüqəyyə tanıyırdı, onlar iki qat ağladılar. Niyə? Çünki həm o balanın müsibətinə, həm də ki, yadlarına bildim ki, elə Həzrəti Rüqəyyə düşdü. Çünki o qız uşağı belə uca səsi ilə nala çəkib deyirdi ki,
ey əmilər, ey dayılar, indi dəfində iştirak edənlərə deyir də, dünyanın ən mahir həkimlərini çağırın, gəlsinlər mənim ürəyimi çıxartıb, canımı çıxartıb, atama versin. Yəni, doğrudan da o qız uşaqlarında bu var, yəni onu qız uşaqları bilirlər, görürlər. O qız uşağı olanlar evlərində, Allah indi hər evdə də övlad arzusunda da ki, Allah yeri gəlmişkən Həzrəti Rüqəyyə xatir onlara övlad salih və salim övladlar versin. O qız uşağı nə qədər əziz olur, yenə deyirəm, onu bilənlər bilirlər və yəni asaya nə qədər bağlı olur. Bəli, həm də qız uşağın da gərək o cür də elə böyüdəsən. O Həzrət Əlinin bir sözü var, soruşdular ki, biz kimlə ailə quraydı, yəni hansı xanımla? Dedi, əzizətun fi əhliha, zəlilətun li bəliha. Qadın axtaranda belə axtarın, öz ailəsində əziz olsun. Əzizə olsun. Yəni əzizə nədir? O evin ən yuxarı başı qız uşağıdır, amma onundur. Yəni qız uşağım, yəni Həzrət Əli başqa sözlə deyir ki, qız uşaqların belə böyüdün. Belə yəni əgər oğlana deyirsə ki, belə xanım axtar, biz atalara da deyir ki, belə qız böyüdün ki, evdə əzizə olsun, amma həyat yoldaşı üçün isə itaatkar olsun. Yəni bu xanımlar ki, onlar izzəti də görüblər, onlar itaati də bilirlər. Çünki izzətsiz itaat zəlillikdir. İzzətli itaət itaətdir. Allah onu bizə nəsib eləsin. Ona görə qız uşağı indi İmam Hüseynin evində qız uşağı necə böyüyər? Nə qədər əziz böyüyər, nə qədər? Ona görə Həzrəti Rüqəyyə İmam Hüseyn əleyhis ata deyib fəryad elədi, nala çəkdi və onun ağlamağına Həzrəti Zeynəb də ağladı, Ümmü Kulsum da, Səkinə də, yəni kim var idisə o əsirlərin içində ağladılar. Yəni bu hönkürtü səsləri ucaldı. Hətta Yezdə qədər çatdı. O Tahir Dəməşqi nəql eləyirdi, mən Yezdin yanındaydım. Gördüm ki, Yezid də Xərasan oyandı bu səsə ki, nə ağlamaq səsidir bu. Dedilər, dedi ki, bu İmam Hüseynin 3 yaşlı qızı ki var, əsir, o atasını istəyir, nala çəkib ağlayır. Orada əmr elədi, o ağır cinayəti orada elədi. Bir daha, əli necə ki, qana bulaşıb, özü qana bulaşıb, adı qana bulaşıb ki, mən inanmıram dünyada. Bir insan ola ki, o Yezid adından belə xoşu gələ, nəinki özündən. Orada əmr elədi ki, aparın bunu İmam Hüseynin kəsilmiş başını verin o uşağa və gətirdilər İmam Hüseyn, Həzrəti Rüqəyyə aldı. Tarix kitabları 4 cümlə yazırlar ki, orada Həzrəti Rüqəyyə dedi və atasının kəsilmiş başını aldı qucağına. Belə dedi, dedi ki, mən illəzi əytə məni fisi qərisin, kim məni bu yaşımda yetim qoydu? Kim sənin başını kəsdi, kim sənin saqqalını qana boyadı və mən səndən sonra biz kimə müraciət eləyək, kimi özümüzə hami bilək, himayəçi bilək. Bu sözləri dedi və atasının mübarək dodaqlarına dodaqların qoydu və o cürdə dünyasını dəyişdi. O cürdə xanım Rüqəyyə salamullah əleyha dünyasını dəyişdi. Hacı Elşən, buyurun sizi eşidək. Çətindir bu, həm danışmaq, həm o danışanı dinləmək çox çətindir. 3 yaşlı uşağın, 4 yaşlı uşağın belə bir, özdə o uşaq da kimin uşağı? Bu da bir başqa bir məsələ. Xanım Rüqəyyə həqiqətən də adı gələndə əhli beyt sevərlərin qəlbi titriyir. Hacı, söz sizindir, buyurun. Yat məzarında rahat, ay ağamın nazlı qızı, deyir aləm sənə lay lay, ağamın nazlı qızı. Yetişibsən atova, qollarını aç göstər, nə qədər qəmçi dəyib, say ağamın nazlı qızı. Sarı ləbbas həmivin bağrına möhkəm möhkəm, qəmçilər dəyməyəcək day, ağamın nazlı qızı. Ay kimi surət və sili salıb qara ləkə, nənəsi Fatimiyyət hay, ağamın nazlı qızı. Babon İslamı verib ümmətə pay, ümmət isə sənə qəmqüssə verib pay, ağamın nazlı qızı. Bir kəfən qıymadı Şam əhli peyəmbər qızına, belə bir qövmə ola vay, ağamın nazlı qızı. Həqq məzlumi qiyamət günü Allah alacaq, həqq üz olmayacaq zay, ağamın nazlı qızı. Şimr, Allah lənət eləsin, Ömər səd ilə, sən əsxər ilə məhşərə gəl, həqq edər onları rüsvay,
ağamın nazlı kızı. Qaralan qollarımın üstünə al əsxərisən, təmaşaya çıxar ol qana batan həncərisən. Qiyamət gününə deyirəm hanım. Qəmçilərlə qaralan qolları davər görsün. 6 aylıq quzu qurbanı peyəmbər görsün. Bu qədər zülm eləyən kəsləri bir-bir göstər. Qanıçan qovmi tamam millət məhşər görsün. Ürəyim qəmlə dolub, ağla ölən qardaş va. Gözümün yaşlarını qoy özü Kovsər görsün. Ay kimi surətün üstünə rubəndüyü sal. Gözümün qarəsini qoyma ki, Heydər görsün. Gözümün qarəsini görsə deyər can zəhra. İstəməz bir kəsi Heydər sənə bənzər görsün. Bu qızın həm özü, həm bəxti sənə bənzərdir. Qovmi kəm adət edib, zövqi kəm adət edib gülləri pər-pər görsün. Bugünün hakimi hər bir əmələ şahiddir. İstə zülməhli cavabın, yəni behtər görsün. Həmdülillah, qisas almağa Allahım var. Narı duzaq yaradıb, ateşi kafir görsün. Zalimin mənzili ateşdir, cəhənnəmdir xanım. Yanacaq, çəkdiyi qəm daimi bir qəmdir xanım. Xəlqə zülm eyləyən ateşlərə yansın, yansın. Özünü, pisliyini 1000 dəfə ansın, yansın. Kim ki dünyada danıb Həzrəti Həqqin, Həqqin, İndi məhşər günü vicdanını dansın, yansın. Taziyana vuran 3 yaşlı uşağın başına, taziyana vuran 3 yaşlı uşağın başına, ateşin başına ateşdə dolansın, yansın. Bu qədər zülm eləyən xaliqə imansızdır. Dəxi yəqinə çatıb narə, inansın, yansın. Görsün insanlığı şeytanlığa satmaq nəymiş. Bu vəfasızlığa baxdıqca utansın, yansın. Çox həqiqət üzünə pərdə çəkən imansız, üz-üzə əsli həqiqətlə dayansın, yansın. 1000 kərə yansa belə yanmış ürəklər soymaz. Əbədi od odun üstündə qalansın, yansın. İstəyim, niyyətim, arzum budur dünyada xanım. Elşənin ömrü bu xidmətdə talansın, yansın. Allah razı olsun hacı. Çox təşəkkür edirik. Allah razı olsun. Allah qələminizə qüvvət versin. Hacı, mən də istəyirəm son olaraq da bir neçə dəqiqədə bax bu İslamın İndi bəziləri buna başqa cür baxır da, deyirlər, oturub ağlaşırlar, deyirlər, balaca bir uşaqdır da. Halbuki dünya bu dəqiqə uşaqların haqqından, hüququndan danışır, eləyir və diqqətdən yayınırlar ki, bunlar İslam gör nə qədər uşaqlara qədir qiymət verir. Yəni, siz bayaq gözəl nöqtələrə toxundunuz ki, evdə o qızların təlim tərbiyəsinə, qızlara necə nəvaziş göstərilməlidir. Hətta Əziz Peyğəmbərimizin yanında bir nəfər öz oğlunu öpür, qızını öpür, Peyğəmbər necə onu danlayır. Bütün bunlar hamı ibrətlərdir, hamı dərslərdir. Hətta Kərbala məsələsində, bu xanım Rüqəyyənin məsələsində qızlara verilən dəyər, önəm, qız uşaqlarına, bu bir məktəbdir, bu bir böyük bir dərslər var burada. Amma bütün bunları qoyurlar kənara, deyirlər ki, oturub bir balaca uşağı ağlayırsınız, böyüdürsünüz. Məsələn, biz bu xanım Rüqəyyə haqqında verilişi hazırlamışıq. Ola bilər bəziləri, bu məsələlərin içində olmayanlar qəribə gələr ki, yəni bir 3-4 yaşda uşaq nədir ki, ona veriliş hazırlanır? Yəni, bunun əhəmiyyətini bax, insanlara çatdırmaq lazımdır və əlbəttə ki, illər, əsrlərdir çatdırmağa çalışırıq. Yenə də gəlirlər orada bir hansısa bir məsələyə toxunurlar. Cəmaat nə bilim, peykə uçur, nə hansısa planetə uçur, siz nədən danışırsınız? Bax, belə bir sözlər bəzən adam görürsünüz ki, çox gülünc bir sözlər atırlar ortaya, təəssüf olsun. Təəssüflər olsun ki, bu elmi və texniki inkişafla
mənəviyyatı üz-üzə qoymaq, yəni xəstəlikdir əslində. Cahillikdir də. Bəli, cahillikdir, xəstəlikdir, mərəzlikdir, xəbisliyidir. Nə adın deyirsən, bu qəbildən sözlər yaraşır ona. Çünki mənəviyyatla elmi və texnika bunlar ayrı-ayrı bir şeydir. Yəni bir insan peykə uçanda da ona mənəviyyat lazımdır da. Gör peykə uçan insan gərək qız övladına zülm eləsin və yaxud insana zülm eləsin, kimisə haqqı yeməlidir. Yəni din ümumiyyətlə din və mənəvi dəyərlər, dini və mənəvi dəyərlər insanın kamilliyindən ötürüdür, insanın mərhəmətindən ötürüdür, insanın qəlbinin riqqətə gəlməsindən ötürüdür, insanın qəlbindən o qəsavəti. Çünki qəsavətli insan nə yaxşı ailə başçısı ola bilər. Qəlbi qəsavətli insan və belə yeri gəlmişəm bunu da deyim, Həzrəti Rəsulullah sallallahu aleyhi və aleyhi və səlləmdən də buyurur ki, "Cəffətül uyum min qəsvətül qulub." Gözlərin quruması qəlbin qəsavətindəndir. Yəni ona görə o yəni göz yaşı çıxmayan insanlar gərək bu məsələdə biraz ehtiyatlı olsun. Acı üzr istəyirəm. Elə insanlar elə sözlər danışanda adam fərz edir, təsəvvür edir bir anlıq ki, bunlar elə işdə də qalstukla, pencək, kostyumla gəlirlər, evdə də süfrədə də elə otururlar. Uşaqlardan da ancaq diplomatik sözlər danışırlar və salam rəsmi kəlmələrdən istifadə edirlər, elmi mənbələrdən kənara çıxmırlar, elmi terminlərdən istifadə edirlər uşaqlarla da danışanda, sizlə, bizlə. Yəni insanın təsəvvürünə bir anlıq belə bir şey ilə gəlir. Bu yəni duyğu, şəfqət, mərhəmət. Bəli, bunlar bütün bunlar hamısı insana bu əqli və məntiqi dəlillər nə qədər lazımdırsa, məsələn, çünki dinimiz yəqin dinidir. Quran dəfələrlə bizi çağırır ki, yəqinə çatın. La təqfu mə ləysə ləkə bihi ilm. İlm və yəqin olmayan işlərin ardınca getmiyor. Və yaxud innə zənni la yuğni minəl haqqı şeyə. Zən və güman heç vaxt insanı haqqa çatdırmaz. Deməli, Quran bizi səsləyir ilmə. Və ələmu. Bilün. Burada bilün, yəni ilm, yəni yəqin mənasındadır. Yəni yəqinə çatın. Və ələmu. Bilün ənəhu la ilahə illə Allahdan başqa məbud yox. Və s. Yəni bu nə qədər ayələrimiz var ki, bizi yəqinə səsləyir, ilmə səsləyir, zəndən və gümandan uzaq olmağa çağırır. Nə qədər bizim dinimiz ilm və yəqin dinidir və onun yanında ilə o qədər də atifə dinidir həm də. Mən belə onu demək istəyirdim ki, Peyğəmbər sallallahu buyurur ki, gözlərin quruması qəlbin qəsavətindəndir və qəsvətül qulub min kitrəti zunub. Qəlblərin də qəsavəti günahın çoxluğundandır. Ona görə insan Həzrəti Rüqəyyə Salamullah Əleyhanın müsibətini bilən, dərk eləyən və ona göz yaşı tökən, ona ağlayan, o müsibəti ağlayan. Yəni o işi təkrarlamaz ki o. O hər 3 yaşlı bala görəndə, qız uşağı görəndə, indi burada 3 rəmzi mənadadır da, olsun bir günlük körpə, olsun o uşağı görəndə yadına düşəcək Həzrəti Rüqəyyə. Yəni bunun nəyə ziyanı var? Yəni sən ailə başçısı olmaq üçün də bu sənə lazımdır. Yaxşı dost olmaq üçün də sənin qəlbində mərhəmət olmalıdır. Sən peykə də uçsan bu sənə lazımdır. Hə? Amma indi bəlkə də onların məqsədləri odur ki, peykə uçandan sonra orada da məsələn zülm eləsinlər filan. Ona görə əgər orada qəlbi qəsavətli lazımdır, mən bilmirəm. Amma elə bilirəm ki, insana hər halında, hər vəziyyətdə, hər təbəqədə, hər mərhələdə, hər aləmdə, hər planetdə, hər məkanda insana lazım olan bu çaydalarımız lazımdır. Mərhəmətli olmaq lazımdır. Ona görə bu bundan ötürüdür. Məsələn, mən o insanları dəvət eləyərdim İmam Hüseyn məclisinə. Amma belə insafla gəlsinlər də, qərəzlə yox. Bəli, təəssübü qoysun, gəlsinlər, bir dəfə iştirak eləsinlər, bir dəfə. Bir dəfə iştirak eləsinlər. Və orada onlar İmam Hüseyn əleyhissalamın məclisindən çıxandan sonra heç nə mənə baxsınlar, nə sənə baxsınlar, öz hallarına baxsınlar. Görsünlər, doğrudan da onların müsbətə dəyişikliyi varmı? Əlbəttə, mən o məclisləri deyirəm ki, onlar həddi ilə, hüdudu ilə, şərti ilə, şurutu ilə, əziz qardaşımız Allah hifz eləsin, yazdığı şeirlər ki, fikir verirsə misraları, məsələn, niyə biz çox istəyirik? Məsələn, söhbət burada ancaq təbdən getmir ki, şairlik hər kəsdə ola bilər. Dini yazıb, İmam Hüseyndən yazıb, Peyğəmbər və Ali Peyğəmbərdən yazıb və olduğu kimi həqiqəti saxlayıb və onu qələmə çəkmək, bu gözəldir. Daha şeirə görə ora əlavələr salsın, xurafət salsın, möfumat salsın, yox. O şeirlər öz qaydasında gözəl, qəşəng, həmən qaydada oxunan mərsiyələr həmən qaydada olsun və gözəl məlahətli səslə də o da o bir dənə azan verən kimi olmasın. O günlərin birində o Sadiq əleyhissalamdan da səhv eləməyəmsə bu gəlib kafedə. Dedi ki, onu kimi olmuyun, yəni necə olmayaq, dedi filan müsəlman ki, qonşusu güclə müsəlman olmuşdu, təzdən özü də onu dindən çıxartdı. O bir dənə də danışırlar, deyirlər ki, o vaxtı bir məntəqədə yəhudi kişi yaşayırdı, bir gün gəldi, oranın azancısını gördü, pul mükafatı gətirib.
Dedi, sən mənə nə xeyir ola, dedi, sən azam verdiyivə görə verirəm bunu. Dedi, niyə görə? Dedi, neçə vaxtdır mənim qızım İslam'a həvəsi var idi, İslam dini öyrənirdi ki, istəyirdi qəbul eləsin. O sənin azanını qulaq asandan sonra daha bu fikirdən daşınıb. Ona görə sənə mükafat düşür. Bəli, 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 bəli. Ona görə yəni o şərti şurutlar gözlənilsə, elə bir məclisdə otursun, dinləsin və sonra öz halına baxsın. Mən Allah'a şahid tuturam ki, onun halında dəyişiklik olacaq. O özü də bunu hiss eləyəcək. Görəcək ki, məsələn, adi yanında oturan insan ola bilər, ondan belə soyuq münasibətin olsun. Amma sənin ki, İmam Hüseyin əleyhissalamı dinləyirsən, hər hansı bir müsibəti ilə bağlı, orada mən ayırmıram, Həzrəti Rüqəyyə olsun, Əli Əsxər olsun. Dinləyirsən, sonra istər-istəməz istəyirsən yanındakına sarılasan, onu qucaqlayasan, bağırıba basarsan. Yəni insanın qəlbinə riqqət gətirir, məhəbbət gətirir, insanlara mərhəmət gətirir. Rəhimli, bunun nəyi pisdir ki, bunun yəni kimə ziyanı var, bunun nə ziyanı ola bilər ki? Yəni yenə də elm inkişaf öz yerində, yenə də texnika öz yerində, yenə də yəni onun milli, onun mənəvi və dini dəyərlərlə üzbəyüz qoymaq, bayaq dediyim kimi çox cahillik və nadanlıqdır. Cavab. Bəli. Bu qədər seriallara baxırlar, ağlayırlar hamısı. Yarı çılpaq qadın öldü, o bundan boşandı, ondan ayrıldı, bütün günü zırh hazır ağlayırlar. O hadisəni söz olmayıb, ha? Ne rejissordur, senaristi yazıblar, düzüb qoşublar, duyğulara toxunmaq üçün. Ha, siz əsl həqiqətə baxsın. Şu anda o qədər Hind filminə ağlayanlar. Hind filminə ağlayanlar. Əsl həqiqəti sən görməlisən və buna görsən, buna da çox ağlayacaqsan. Öldüyün günə ağlayacaqsan. O ağlamaq da sənə qəlbə, məhəbbət, mərhəmət, ağab yaxsaydamsın bir-bir. Səni gətirəcək insanlıq meydanına. Çıxardacaq səni ortaya. Allah istəyən bəndə kimi. Hacı, bəlkə də onlar hindistanlıdır, hindilərə ağlamaq olar onları, amma bu ərəbə ağlamaq olmaz, bunlar deyirlər axı, ərəblilər də. Axı, bu insanın nə fərqi var, ərəbdir, əcəmdir, nə dəxri var? Xüsusilə də, bunlar nümunəvi insanlardır, yəni bunu da yaddan çıxartmayaq. Yəni bir var, ola bilsin ki, misal üçün də indi hər hansı birimiz, biz insanlara, bir sözümüz ola bilsin, söz yaxşı ola bilər də, özüm ondan uyğun. Amma bunların sözü də gözəldir, özləri də gözəldir, həyat tərzləri. Yəni, hara baxsın nümunədirlər bunlar. Yəni, ona görə əslində elə biz özümüzü yaddan çıxartmalıyıq, bunlardan danışmalıyıq ki, bu necə İmam Hüseynin qabağında biri Rəcəz deyəndə öz adını demədi. Yox, Rəcəzdə öz adını deyirsən də birinci, mən hansı adım nədir? O belə demədi, o dedi, Əmir-i Hüseynun və Ni'məl Əmir, Sururu Fuadil Bəşirin Nəzir. Əliyyun və Fatiməti validə və həl tə'ləmunə ləhu min nəzir. Dedim, Hüseyn mənim əmirimdir, nə gözəl əmirdir. Bəşir və nəzir olan Peyğəmbərin qəlbinin meyvəsidir, sevincidir, sürurudur. Əli və Fatimə onun valideynləridir, heç dünyada bunun bənzərini tanıyırsınız. Hə. Ona görə bizim alimlərimiz deyir ki, bu əslində ona görə öz adını orada çəkməyib ki, Rəcəzdə. Çünki Rəcəz demək istəyib ki, bəli, demək istəyib ki, elə mənim kimliyim elə bu İmam Hüseyn Əlisə, məni tanımaq sözü bundan tanıyır. Ona görə necə Səlman. Səlmana deyirlər, adın nədir? Deyirsə, ərəb xoşu gəlir axı, İbni filan, İbni filan. Deyirlər ki, bəs, məsələn, İbnindən, filandan, qəbilədən. Deyirdi ki, mənə deyin Səlman Məhəmmədi Bəsimdir. Mənim soyadım da, atamın adı da, anamın adı da, qəbiləm də, tayfam da, nəslim də Məhəmmədi. Mənim Bəsimdir Səlman. Ona görə bütün yerdə Səlman Məhəmmədidir. Bütün kitablarda da İmam Sadiq əleyhissalam deyin Səlman Məhəmmədi. Bu cür. Yəni deməyim odur ki, əslində elə lazımdır ki, mən özümdən insanlara danışınca mən nə nümunə ola bilərəm ki? İmam Hüseyndən elə danışım. Əslində, bunu o böyük-böyük müəssisələr bunun üçün şərait yaratmalıdır. Ki, nə gözəl olar ki, məsələn, 14 yaşında cavana mən, o, əgər müəllim olsaydım məktəbdə, məsələn, mən riyaziyyat fizika oxumuşam da, pedagoji universitetdə. Mən riyaziyyat fizika əgər onlara dərsi versəydim, 14 yaşında olan sinif, neçənci sinif olur, 8-ci sinif, onlara eyni zamanda bunu da deyərdim. Deyərdim ki, Kərbəlada 14 yaşlı Qasim, meydana gedəndə dedi ki, əmican, mənim arzum, fikrim, zikrim düşmənin bayraqlarını vurmaqdır. Çünki düşmənin bayrağı nə qədər yellənsə göylərdə, səmada, deməli, bu mənim üçün baş aşağılıqdır. Mənə ucalıq gətirə bilməz ki, mənim gözümün qabağında düşmənin bayrağı üzr istəyirəm. İndi mən bunu 14 yaşında uşağımıza elə riyaziyyat fizika ilə bərabər desəm, o riyaziyyat fizika öyrənə-öyrənə, ədəbiyyat, tarix öyrənə-öyrənə, coğrafiya və kimya, informatika və s. elmləri öyrənə-öyrənə, həm də yaddaşında saxlaya ki, mənim yaşımda uşağın gərək bu elmləri öyrənməklə yanaşı, fikri zikri bu olsun ki, mənim vətənimin, dinimin bayrağı həmişə ucalarda olmalıdır və mənim gözümün qabağında düşmən bayrağı ucada ola bilməz. Bundan böyük vətənpərvərlik var. Bundan, yəni nə gözəl, bu əslində ona görə mən deyirəm ki, İmam Hüseyn əleyhissalam
və orada olan hadisələri bizim müəssisələr bunun üçün çalışmalıdır, özləri istəməlidir bunu. Ki Hacı Eşən Xəzər gəl bir dənə işçi, zavod işçiləri üçün, fabrikdə işləyənlər üçün bir dənə İmam Hüseyndən şey, yəni bu niyə görə? Çünki yenə deyirəm, bunlar örnək. Məsələn, İmam Hüseynin yanına qardaşı oğlu Həsən Musanna elçi gəlir. Amma bu Əhl-i Beytin bu ailənin özünə məxsus bir həyası var. O bizim yaşlıların o ailə tərzi bənzəyirdi. Onlar çünki oradan götürmüşlər. O böylərin, kiçiklərin. Məsələn, mən ibtidai müəllimin bir dəfə sinifə biri girdi. Qadın müəllim idi. Allah rəhmət eləsin Fatimə müəllim. Biri girdi içəri, buna açar verdi. Dedi ki, mən biraz gec gələcəm. Mən də ya hazırlıqdaydım, ya birinci sinifdə bilmirəm. Mənim xoşum gəlmədi. Mənim müəllimimlə bu kişi danışır. Durdum, gəldim, qaldım üzbəüz müəllimə ilə. Dedim ki, bu kişi kimdir gəlib səndən danışdı? O da qayıtdı, mənə dedi ki, bu mənim uşaqlarımın atasıdır. İndi mən o fitrətən qısqanmağı bilirəm, müəlliməmi qısqanıram, amma uşaqlarımın atası həyat yoldaşıdır, bunu bilmirəm hələ. Dedi, qohumumdur, uşaqlarımın atasıdır. Mən də dedim, laf yox da, qohumumuz deyib, getdim oturdum. İndi sonra qardaşımı, böyük qardaşıma deyirəm ki, bu müəllimi görürsünüz, bu bizim müəllimlə qohumdur. Dedi, nə qohumdur? Dedim, uşaqlarının atası, qardaşım güldü mənə, dedi, yəni həyat yoldaşıdır. Yəni o qədər bunlar həyalı idilər. Məsələn, onlar deməzdilər, mənim ərimdir, həyat yoldaşıdır, dedi, uşaqlarımın atası. Yəni bu adət vardı bu cür böylərdə. Əlbəttə ki, Hacı, əlbəttə ki. Ona görə Həsən Musanna da gəlir İmam Hüseynin yanına. Deyir, əmican, mənim evlənmə yaşım çatıb. Həya budur. Məsələn, dayı demir, əmi, mən qızı istəyirəm, əmi, məni evləndir. Yox. Əmi, mənim evlənmə yaşım çatıb. Yəni, artıq ehtiyac. İmam Hüseyn əleyhissalam başa düşür. İmam Hüseyn gör nə deyir? Deyir ki, mənim evimdə iki qızım var ki, onlar ərə getməyə yaşları çatıb. Yəni, yetkinliyə çatıblar. Onlardan biri Səkinə, biri Fatimə. Qızım Fatimə gecələri namazdır, gündüzləri oruc. Sən ona babsan, onunla ailə qura bilərsən. Amma qızım Səkinə ləqəd istəqrəqət fillah. Qızım Səkinə Allahda qərq olub. Sən ona layiq deyirsən. Necə sən övlad yetişdirəsən qız uşağı ləqəd istəqrəqət fillah. İndi fikir verginə. Burada bir dənə önəmli də məsələ var. Elə Həzrəti Rüqəyyənin bərəkətindən qoy bizim əziz izləyicilərimiz işitsin. İslam dinində məşhur və məruf hökmlərdən biri də budur. Ailə ilə bağlı. İnsan gərək öz babı ilə ailə qursun. Bu adətən indi hamımız yaralı yerimizdir də. Ailələr dağılır, ailələr dağılır, ailələr dağılır, ailələr dağılır. Səbəblərini də müxtəlif axtarırıq. Biri az yaşlı da görür səbəb, biri məsələn filanda görür səbəb, biri ictimai vəziyyətdə görür, biri sosial problemlərdə görür. Amma düzdür, bunlar hamının var. Mən demirəm, inkar eləmirəm. Ancaq ən əsas səbəb biz bablığı gözləmirik. Ailə ailə ilə, insan insanla bu bablığı gözləsə, əksər hallarda o sosial problemlərin də öhdəsindən gəlirlər. Digər problemlərin də öhdəsindən gələ bilirlər. O bablıq olanda, onlar çünki bir-birlərinə uyğun olurlar. Onlar bir-birini başa düşürlər. Çünki bərabərlik mümkün deyil. Söhbət bağlı. Ona görə, qızım Səkinəyə sən layiq deyirsən. Ləqəd istəqrəqət fillah, Allahda qərq olun. Amma qızım Fatimə bəli. Fatimə ilə o da gecələri namazdır, gündüzləri orucdur. Bəli, İmam Hüseyn əleyhissalamın ümumiyyətlə Əhl-i Beytin ailəsi bu idi, Əhl-i Beytin. Və siz ona görə Sədrül Əvvələ baxsınız, yəni İslamın əvvəl ilinə baxsınız, məsumların dönəminə. Heç bir dənə Əhl-i Beytin nümayəndəsindən xanım görmərsiniz ki, o başqası ilə ailə qursun. Əhl-i Beyt ailəsindən kişilər başqa qadınlarla ailə qururlar. Niyə? Çünki kişinin üstün olmasına ziyanı yoxdur ki. Amma qadınlar isə, Əhl-i Beytin qadınları, yəni qızları, heç vaxtı görməzsiniz ki, başqa bir ailəyə geçsinlər. Yəni, onun bəziləri elə başa düşür ki, şərən haramdır, olmaz filan. İndi də bəzi o Əfqanistan, Pakistanda bəziləri indi ona əməl edirlər ki, Peyğəmbər deyib ki, bənatun əli bənina bizim qızlarımız, oğlanlarımız üçündür, başqasına vermək olmaz filan. Yə, yox, o şəri hökum kimi deyir. O, bu dediyimizə görədir. Çünki bəli, bəli, çünki Əhl-i Beytin evində böyüyən qız uşaqları başqa evlərdə böyüyən kişilərdən daha alimə, daha fəqihə, daha təqvalı, daha imanlı, daha ədalətli və s. sifətlərə malik idilər. Ona görə heç cürət eləmirdilər əvvələn o qapıya elçi gəlsinlər, ikinci də elçi də gələndə. Amma tarix
O öz o zülmün Əhl-i Beytə ilə həm şəxsi fiziki deyilib, həm onların tarixinə deyilib, həm onların şəxsiyyətinə deyilib. Məsələn, mən son zamanlarda gördüm, ama təəssüflər ki, böyük alimlər də gördüm ki, bunu yazıblar kitablarında. Güya İmam Hüseynin qızı Səkinə sonradan Müseyib İbni Zübeyrə ərə getdi. Ki, o muxtarın başı kəsilib onun qabağına qoyuldu. Müseyib İbni Zübeyrə güya Səkinə ərə gedib filan. Mən yani mütləq bunu tarixi saxtaşar. Yani bəli bəli, laqad istəqraqat fillah, İmam Hüseynin bu sözü onu Həsəni Müsənniyə rəva bilməməsi ki, gəlib onu Müseyib İbni Zübeyr kimi bir Əhl-i Beytinə düşmən olan və ədavəti olan bir ailədən birindən ailə qurması falan, bu heç qətiyyən uyğun gəlmir. Amma təəssüflər olsun ki, bunu yazırlar müxtəlif şəkildə. Amma mövzu Həzrəti Rüqəyyədir, bizim günümüz Həzrəti Rüqəyyənin şəhid olan günüdür, Səfər ayının 5-i. Salam olsun Həzrəti Rüqəyyə. Həzrəti Rüqəyyənin o alimlər deyərləri, elmül yəqin var, eynül yəqin var, haqqül yəqin var. Misal da belə vurarlar, deyirlər ki, bir var ki, mən uzaqdan tüstü görürəm, deyirəm ki, burada od yanır. Deyir, bu elmül yəqindir də, elmlə bildim də. Məsələn, tüstü dəlat eləyir, orada ateşin, odun olmasın. İkinci gəlirəm, yaxından gözümlə görürəm ki, od yanır. Buna deyir, eynül yəqin adını qoyur ki, yəni yəqinlə bildim, od var, çünki gözümlə artıq görürəm, buna eynül yəqin. Üçüncüsü deyir ki, bir var ki, girəsən odun içində özün yanasan. Ona deyir, haqqul yəqin budur. İçində özün yanasan. O birinci ilə ikincinin şübhəyə salmaq olar. Yox, sənin gözünü o tüstü görsənir. Həqiqətdə tüstü yoxdur. Ya, 100 nəfərdən deyər falan. O ikinci gördüyü də deyə bilər biri. Yox, sən görsəndir, gözünə görsəndir, falanca fikirlisən, dərdlisən və s. Haradasa səni. Amma o ki, daha bir adam yanıb. Onu necə şəkkə salacaqsan da, bu yanıb da, daha yanmışam, mən odda yanıb. Ona görə adın qoyur Həqqül Yəqin. Və Həzrəti Rüqəyyənin Dəməşqdə o gözəl ziyarətgahını Allah nəsib eləsin ziyarətin bütün arzusunda olanlara. Və orada o kəramət və qeyri-adi möcüzə deyəm, indi möcüzə adətən icazə vermirlər, alimlər deyilər ki, peyğəmbərlərə aid saxlayaq, ev yoxdur, saxlayaq oraya üçün. Bəli. O kəramətləri ki biz görmüşük, o sanki o Həqqül Yəqin kimi o odun içində yanmış. Ona görə mümkündür. Allahın böyük izzətinə, cəlalına Allah o 3 yaşlı, yaşı az amma məqamı böyük olan xanımın xatirinə, ehtiramına Allah Teala bütün qız balaları, bütün balaları, istisnası olaraq qız, oğlan, bütün balaları, bütün cavanları xoşbəxt eləsin, onları qorusun və xüsusilə də mən həmişə deyirəm bu sözü, heç bir əhdi və peymanı olmayan o mənfur düşmənimiz ki var ki, balalarımız onlarla üzbəyüzdürlər hər an. Allah balalarımızı düşmənin gülləsindən və hiləsindən hifz eləsin. Xanım Rüqəyyə xatir bizi cəbhədə qalib eləyən Allah hər sahədə də qalib eləsin inşallah. Amin. Mən Hacı Ağa təşəkkür edirəm, çox təşəkkür edirəm sizə. Siz o xanım Rüqəyyənin hərəmindən danışanda bir anlıq belə bir səyahət etdim ora. O qəmginliyi görmüşsünüz orada, bir niskili görmüşsünüz orada da. Yəni, heç bir hərəmdə duyulmayan o niskil var orada. Bəlkə də mənə ilə gəlir ya necə. Amma həqiqətən də xanım Rüqəyyədə insan ayrılmaq da istəmir oradan. Və yenə də deyirəm də, Allah qismət edib bütün hərəmləri, heç bir hərəmdə, hətta Həzrəti Əbülfəzalanın ya İmam Hüseyin hərəmində o niskil yoxdur, o kədər yoxdur, qəm yoxdur ki, xanım Rüqəyyədə var o balaca qəbirdə ziyarətçi, həqiqətən. Allah istəyənlərə nəsib eləsin. Mən axa çox təşəkkür edirəm sizə və sözü verirəm Hacı Gilə, yenə Hacı Şən Xəzər və Seyid Rövşənə. Ki, qəlbləri dağlayan bir onların ifası var ki, illərlə qulaq asırıq, dinləyirik, yenə də dinləmək istəyirik, hələ bu gün də dinləmək istəyirik, inşallah. Mən dəyərli tamaşaçılardan ayrılıram, sağollaşıram və sözü verirəm Hacı Eşən Xəzərə və Seyid Rövşənə. Buyurun. Açıram mən Allah'a her gün
amma bulardan çıvırırlar o benimden. Küsme ömünden benzer zehra, taşların altında kalıp kâmet zibe. Kerb-i belada mezlum alında, sahili ümmanda kızım öldü o sahra. Allah gayya, Allah gayya, sen de belamsan kızım, ben de belalıyım. Atam da öldü, emim de öldü, sen de ezalsan gibi ben de ezalıyım. Sözümle bir nezer eyle, kerb-i belaya bu gece sen sefer eyle. Özge diyarda düşmen elimde, ben ölürüm ekberime tez haber eyle. Söyleme gelmiş şibhi peyamber, çünkü kızım onda olup gayreti heyder. Gelmeme için birce sebep var, doğranı batlar ayağında Ali Ekber. Ağlar gayyem, ağlar gayyem, sen de belalısan kızım, ben de belalısan. Atam da öldü, emim de öldü, sen de ezalsan gibi ben de ezalıyım. Hüseyinsiz geldin, bu anlarda doğru geldin, nece terk edin. Hüseyin vay! Atam! Ekber'e yoktu tay diyerem ben, öz başıma kül tükerem vay diyerem ben. Şeyler kahve sütten ayırsın, esmer versin mene lay lay diyerem ben. Tesker sorma, sus sana kurban, sen rubabın derdini artırma ceyran. Her melek afit süt evesinde, ver diyeli eskere üç şah el peykan. Atam! Atam! Atamı isterim! Atamı kaybederim!
Ağladı Heyni, körfezde Leyla. Nale sesinden yatabilmirdi Hümeyla. Maviye oğludu en deliyim ki, belki sesin kesti başı gönderediye. Baş Hüseyin'di bildiri Leyla. Mezlum imamın kanını sildi Hüseyya. Öptü yüzümden, ağrına bastı Zeynep, gözyaşlı koyu öldürdü Hüseyya. Ağlar Hüseyya, ağlar Hüseyya. Sen de belamısan kızım, ben de belamısan. غير المغضوب عليهم ولا الضالين.